Kanalımıza Goranboyun keçmiş icra başçısı, hal-hazırda Ağstafanın icra başçısı olan Nizaməddin Quliyev haqqında olan şikayətlər tükəb bitənmir. Qeyd edək ki, Nizaməddin Quliyevin özbaşınalıqları haqqında kanalımıza ətraflı video görüntü daxil olub. Cənab Prezidentin icra başçılarına xidmət etməli olduğu əhalisinə və onun dövlət büdcəsindən ayırdığı vəsaitləri mənimsəyən icra başçısı Nizaməddin Quliyev özünə rifah halını yaxşılaşdırması üçün akademik Zərifə xanım Əliyeva adını daşıyacaq parkın ərazisini rayonda yerləşən rəhbər qurumlara satmış və özünə dəbdəbəli həyat tərzi qurmuşdur. Biz istəsək də, istəməksək də məcburuq bu cür materialları işıqlandıraq. Çünki cənab prezidentimiz icra başçılarına yetərincə öz töhfələrini verərək Azərbaycan xalqına xidmət etməli olduğu əhalisinin rifah halını yaxşılaşdırmalarını və onların problemlərini həll etmələrini tapşırır. Lakin cənab prezidentin bu cür Nizaməddin Quliyev kimi icra başçıları tapşırıqlarına heç bir əməl etmir. Daha ətraflı Nizaməddin Quliyevin dəbdəbəli həyatını əks etdirən video kadrları təqdim edirik. Biz də kanalımız adından ümidvarıq ki, cənab prezidentimiz bu cür baş verən haqsızlıqlara göz yummayaraq, haqq ədalətin bərpa olunması haqda göstəriş verəcək. Qeyd edək ki, sözgedən materiala bağlı ABTV kanalı heç bir məsuliyyət daşımır.